Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyev aprelin 18-də Heydər Əliyev fondu tərəfindən Neftçala rayonunda inşa olunan 420 şagird yerlik Banka qəsəbə 2 saylı tam orta məktəbin açılışında iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma məktəbdə yaradılan şərait barədə məlumat verildi. Bildirildi ki, məktəbin binası 1960-cı ildə inşa olunub. Ötən müddət ərzində istifadəyə yararsız vəziyyətə düşdüyünə görə bu təhsil ocağı üçün yeni bina tikilib. 5 korpusdan ibarət 3 mərtəbəli məktəb binası zəruri mebel və avadanlıqlar, fən kabinetləri və laboratoriyalar, əyani vəsaitlərlə tam təchiz edilib. Məktəb binasında 18 sinif otağı, fizika, kimya, biologiya laboratoriyaları, informatika, hərbi təlim, tibb, əmək təlim otaqları, kitabxana, yeməkxana, akt və idman zalları, həmçinin açıq idman meydançası var.